Şuşada 25 min nəfər yaşaya biləcək. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. 2040-cı ilə qədər Şuşanın əhalisinin sayının 25 min nəfərə çatdırılması nəzərdə tutulur. Publika Azı reportu istinadən xəbər verir ki, bu barədə şəhərin ərazi planlaşdırılma layihələrinin təqdimatında bildirilir. Qeyd olunub ki, Şuşada mənzil fondunun 750 min kvadrat metr olması planlaşdırılır. Məktəbə qədər təhsil müəssisələri 2250 nəfərlik ümumi və orta təhsil müəssisələri üçün 4500 nəfərlik, poliklinika 750 nəfərlik, xəstəxana isə 86 nəfərlik olacaq. Nikoldan Moskvaya sərt mesaj. Erməniləri qorumasanız biz Fransa və ABŞ-ı dəvət etməliyik. Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında Azərbaycana qarşı ittihamlar səsləndirərkən Rusiyadan narazılığını ifadə edən 204-lü mesaj göndərib. Bu barədə konkret az açıqlamasında politoloq Elxan Şahinoğlu fikir səsləndirib. O bildirib ki, Nikol Paşinyan rəsmi Bakının Qarabağdakı Rusiyalı sülh məramlarının statusunu müəyyənləşdirmək istəmədiyini deyərək fikrini belə tamamlayıb. Azərbaycanda erməni hərbçilər üzərində məhkəmələr davam edir. Həmin əsgərlər noyabrın 9-da Rusiyalı hərbçilərin səlahiyyət zonasında əsir götürülüb. Paşinyan bu cümlə ilə demək istəyib ki, Qarabağda erməni hərbçilərin əsir götürülməsinə Moskva göz yumub və Bakıya qarşı sərt açıqlama verməyib. Paşinyan Rusiyaya ikinci mesajında hədələyici cümlə işlədib. Ermənistan-Azərbaycan sərhədində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının monitoring qrupunun yerləşdirilməsini təklif edirəm. Əgər təşkilat çərçivəsində bunun yaradılması mümkün deyilsə, monitoring qrupu ATƏT-in Minsk qrupu formatında yaradılsın. Yəni Paşinyan Moskvaya mesaj göndərir ki, siz sərhədimizi nəzarətə götürüb erməniləri Azərbaycandan qorumaq istəmirsinizsə, biz Fransa və ABŞ-ı dəvət edəcəyik. Dostumuzu itirdik Elxan Şahinoğlu vəfat edən diplomatdan yazı konkret Şahinoğlunun sözlərinə görə Paşinyana da aydındır ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı və Rusiya sərhəd məsələsinə qarışmaq istəmir. Moskvanın özü Bakının təklifini səsləndirib, sərhəddə delimitasiya və demarkasiya işləri başlamalıdır. Paşinyan delimitasiya və demarkasiya sözlərini ifadə etməkdən çəkinir. Paşinyan Rusiyanı erməni cəmiyyətinin gözündə daha da aşağılamağa çalışaraq sanki demək istəyir. Ay ermənilər Rusiya bizi Azərbaycandan qorumaq istəmir, odur ki, qərbdəki dostlarımıza müraciət etməliyib. ABŞ və Fransa Ermənistanda Rusiyanı əvəz etməyə hazırdır. Rusiya isə bunu istəmir və rəqiblərini Ermənistana buraxmayacaq. Erməni politoloq, Qarabağın statusu dəqiqləşdirilirsə Rusiya Cənubi Qafqazdan uzaqlaşır. Bu və ya digər şəkildə Qarabağın statusu dəqiqləşdirilirsə, Rusiya Cənubi Qafqazdan uzaqlaşır, daha edəcəyə sahib deyil və bəlkə də gələcəkdə Orta Asiyada da təsirini itirəcək, gələcəkdə isə Cənubunda problemlər olacaq. Ordu az xəbər verir ki, bunu Facebook səhifəsində erməni politoloq Stefan Danielyan yazıb. Qarabağın statusunun geosiyasi əhəmiyyəti budur. Qarabağın statusunu dəqiqləşdirmək Qafqazda Rusiya problemini həll etmək deməkdir və söhbətin hansı statusundan getdiyi hələ böyük məsələdir deyə o bildirib. Rusiyanın Minsk qrupundakı həmsədrini dəyişməsinin sirrləri Moskvaya etmək istəyir açıqlama. Minsk qrupunun həmsədrləri Azərbaycan-Ermənistan sərhədində baş verənlərlə bağlı bəyanat yayıb tərəfləri sakitliyə dəvət edir. Missiyası Qarabağ münaqişəsinin həlli ilə bağlı olan Minsk qrupunun sərhəd məsələsinə münasibət bildirməsi təəccüblü olduğu qədər də bəllidir. Həmsədr ölkələr münaqişə bitsə də bu institut üzərindən bölgədəki maraqlarını həyata keçirməyə çalışır, sərhəd gərginliyini yeni fürsət olaraq görürlər. Bu fikirləri konkret az açıqlamasında araşdırmacı jurnalist Asif Nərimanlı səsləndirib. O bildirib ki, bu fikirlərdə iki əhəmiyyətli məqam var. Birincisi, sərhəd gərginliyindən sonra Qarabağ məsələsinin arxa plana keçməsi fəaliyyət göstərməkdə israr edən həmsədrlik institutunun da gündəminin dəyişməsidir. İkincisi, Minsk qrupunun Qarabağdakı reallığı qəbul etməyə məcbur olmasıdır. Rəsmi Bakı Minsk qrupuna artıq ehtiyac olmadığını vurğulayıb və fəaliyyət göstərmək istəyirsə, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasına töhfə verməyə çağırıb. May ayında sərhəddə başlanan gərginlikdən sonra Minsk qrupu fəaliyyətini bu istiqamətə yönləndirir. Politoloq Asif Nərimanlı sərhəddə təxribat eləyər gözlənilən idi Asif Nərimanlı əlavə edib ki, bu Bakının postmünaqişə strategiyasına uyğundur. Diqqət çəkən məqamlardan biri də Rusiyanın Minsk qrupundakı həmsədrini dəyişməsidir. İqor Popovu İqor Kovayev əvəzlədi. Bu əvəzləmə Rusiyanın Minsk qrupuna münasibətinin də dəyişməsi kimi qəbul edilə bilər. Çünki ABŞ və Fransa həmsədrlərini mütəmadi dəyişsə də Popov 2010-cu ildən bu postda idi və münaqişənin həllindən sonra dəyişdirildi. Moskva münaqişənin bitdiyi və Minsk qrupunun fəaliyyətinin humanitar iki tərəfli münasibətlərin düzəldilməsi kimi məsələlərlə məhdudlaşdırılması mövqeyini bölüşürdü. Yeni Rusiyalı həmsədrin fəaliyyəti də Minsk qrupunu bu istiqamətə yönləndirmək ola bilər. Rus ordusu Özbəkistana girdi. Rusiya hərbçiləri Əfqanistan sərhədi yaxınlığındakı təlimlər üçün Özbəkistana gəldi. Konkret az xəbər verir ki, birgə təlimlər 30 il 10 avqust tarixlərində Termiz poligonunda keçiriləcək.
Orta Asiyadan əldə etdiyimiz məlumatlarda deyilir ki, Rus ordusunun qeyri-müəyyən vaxta qədər Özbəkistanda qalacağı planlaşdırılır. Ermənilər atəşkəsə görə qorxuya düşdü, hələ də bilmirik ki, Ermənistanın heç bir yüksək vəzifəli məmuru hələ də Moskvada hansı danışıqların olduğunu izah etməyib. Konkret AZ xəbər verir ki, bunu erməni hərbi ekspert Tigran Abramyan paylaşıb. Rusiyanın təşəbbüsü ilə olan atəşkəs şərtləri barədə heç bir məlumat verilməyib. Hazırda Ermənistan rəhbərliyi erməni tərəfinə verilən təkliflər paketi ilə bağlı heç bir rəsmi mövqe ifadə etməyib. Bununla belə onun haqqında Ermənistandan başqa hər kəs danışır deyə o bildirib Axaraz. Qarabağda nə qədər ərazi partlamamış hərbi sursatdan təmizlənib rəsmi. Hazırda Azərbaycanın işğaldan azad edilmiş ərazilərində həm nəqliyyat sektoruna aid, həm də yaşayış məntəqələrinə aid ərazilərdə mina təmizləmə əməliyyatları aparılır. Konkret AZ xəbər verir ki, bunu Mina Təmizləmə Agentliyinin rəsmisi İdris İsmailov bildirib. Bugünə qədər agentlik 3500 hektar ərazini partlamamış hərbi sursatdan təmizləyib, 20 mindən yuxarı partlamamış hərbi sursat aşkar edərək zərərsizləşdirilib, o deyib. Hadrutda idarələrarası mərkəzin 3 işçi qrupunun birgə iclası keçirilir. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı yaradılmış əlaqələndirmə qərargahı nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin şəhərsalma məsələləri üzrə, nəqliyyat, rabitə və yüksək texnologiyalar üzrə və elm, təhsil və mədəniyyət məsələləri üzrə işçi qruplarının Xocavənd rayonunun Hadrut qəsəbəsində birgə iclası keçirilir. Konkret AZ xəbər verir ki, toplantı işçi qruplarına daxil olan nazirliklərin, agentliklərin və digər aidiyyəti dövlət qurumlarının nümayəndələri iştirak edirlər. İclasda şəhərsalma məsələləri üzrə işçi qrupun rəhbəri Namiq Hümmətov, nəqliyyat, rabitə və yüksək texnologiyalar üzrə işçi qrupun rəhbəri Rəhman Hümmətov, elm, təhsil və mədəniyyət məsələləri üzrə işçi qrupun rəhbəri Fərəh Əliyev iştirak edirlər. Toplantı həmçinin işğaldan azad edilmiş ərazilərin minalardan təmizlənməsi, şəhərsalma, nəqliyyat və telekommunikasiya infrastrukturu layihələrinin icra vəziyyəti, mədəni irsin və tarixi mədəniyyət abidələrinin qorunması, Ağdam və Şuşa şəhərlərində tarixi mədəniyyət abidələrinin bərpası məsələlərinə dair müzakirələr aparılıb. Xatırladaq ki, bütün işçi qruplar 24 noyabr 2020-ci il tarixli sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahının nəzdində olan idarələrarası mərkəzdə fəaliyyət göstərir. Türkiyə ilə Rusiya arasında protokol imzalandı. Rusiya ilə təbii qaz, mədənçilik, neft, elektrik və nüvə enerjisi sahəsində mövcud əməkdaşlığımızı daha da inkişaf etdirmək barədə razılığa gəldi. Axaraz xəbər verir ki, bunu Türkiyənin Ticarət Naziri Məhməd Muş Rusiya-Türkiyənin iqtisadi protokol imzalamasından danışarkən deyib. Sözü gedən protokol vasitəsilə sənayedən kənd təsərrüfatına, enerjidən turizmə qədər bir çox mövzu müzakirə edilib və bu iki ölkə arasında iqtisadiyyat və ticarət sahəsində sıx əməkdaşlığı daha da gücləndirmək məqsədi daşıyır nazir vurğulayıb.